söz verir. Azərbaycan Döyüş Federasiyaları Asosiasiyasının prezidenti Alican Həsənsoy. Hörmətli yarış iştirakçıları, hörmətli qonaqlar, hamınızı doğma Azərbaycanımızda salamlayıram və bir-bir hamınıza, bütün komandalara xoş gəlmişsən deyirəm. Çox qürur verici bir gündür. Ona görə ki, bizim ata-babalarımıza məxsus olan döyüş növü üzrə böyük bir tədbir, dünya səviyyəsində bir tədbir keçirildi. Bilirsiniz ki, indi döyüş sənəti deyəndə hamı uzaq şərq ölkələrini nəzərdə tutur. Amma tarixi araşdırmalar onu göstərir ki, vaxtı ilə, hələ 1000 il qabaq, 1500 il qabaq bizim babalarımız döyüş sənətini istər Yaponiya adalarına, istər Koreya yarımadasına, istərsə də Çin ərazisinə öz döyüş sənətlərini aparmışlar və ilk olaraq atın ram edilməsində, ilk olaraq dəmir mədəniyyətini, dəmir istehsalının mədəniyyətini, sənətini bu uzaq ölkələrə aparmışlar. Və bunu biz demirik. Çox qürur verici haldır ki, bunu Yaponiya, Koreya, Çin tarixçiləri özləri deyirlər və həmin döyüş sənətinin əslində bizim babalarımız olduğunu etiraf edirlər. Və bu günlərim, yenə təşkil edirəm, çox qürur verici bir haldır. Mən arzu edirəm ki, bizim döyüş sənətimiz, Alpaqut döyüş sənəti, hər bir Azərbaycanlı üçün, hər bir Türk oğlu üçün böyük bir qürur hissi olan döyüş sənətimiz daha da geniş, dörd materikə yayılsın. Və biz də baxıb, yalnız qürurlanaq və əlimizdən gələn bu işdə köməkliyi göstərək. Hər birinizə uğurlar arzulayıram. Burada dünən bir söz deyildi bizim mətbuat konferansında. Mən yenə onu təkrarlamaq istəyirəm. Əsas qalibiyyət bu böyük yarışda, birinci dünya çempionatında iştirak etməkdir, nəticədən asılı olmayaraq. Hər birinizə uğurlar arzulayıram. Çox sağ olun.